Aziz tamaşaçılar, bu Mirak Medya abone olmayı unutmayın. Salam Melekçi. Kardeşim ben Tovuzuran İbrahim Adır, Çen Sakini, Eski Resulhan Zakiroğlu. 2019 yılın dekabrının 6'sı günü yaşadığım İbrahim Adır kendinde magazin deyilen yerde, magazinin karşısında dayandığım zaman karşı taraftan gelen 07 markalı maşın, Kamaz markalı maşın avgın ederek benim öz yolumda, benim maşınımı ve özüme güçlü zerbe getirmiştir. Hadise yerine gelen devlet yol polisleri benim güclü xəsarət aldığımı görərək məni evimə bırakmışlar. Hadisədən bir gün sonra, iki gün sonra mən rənginə düşmüşəm. Rəngin kağıdını almışam. Sonra hadisədən 14 gün sonra məni müstəntiq çağırıb ki, işi veriblər müstəntiqə. Sənin burada heç bir günahın yoxdur. Hansı ki, 10 sənədlər önündədir. Görürsən, sənin haqqında cinayət işinin başlanmasını rədd etmişik. Həmin sənəd özümdə var. Pilus magazinin qabanı dayandığım maşınların şəkili, öz maşınımın magazinin şəkili var. Həkməni 14 gün sonra cinayət işinin başlanmasını ləğv ediblər. Ləğv edildən sonra mən 200 manat istədim müstəntiqə. O 200 manatı müstəntiqə vermədiyimə görə özünü keçirdilər. Növbətçi istəyə işi verdi başqa müstəntiqə. Ülvi Salmanova. Köynə müstəntiqim olmuş Zahar Əhbərov. Ülvi Salmanov da öz qayların aparatından çıxan saxta arka koset çekindən, hansı ki bunların yazdığı heç bir sənəddə, ya arka koset çekində, ya heç bir şeydə mənim qolum yoxdur. Arka koset çekində mən üfürməmişəm aparatını. Əgər üfürmüş olsaydım, bu məhkəmə tələb edilədi kamera. Kameraya mənim şəkilim düşərdi. Kamerada şəkilim də çıxmalı. Sərxoş olsaydım, protokol yazılardı sərxoşlara qarşı. Bu da yoxdur. Bunu beləcə yazdırar, saxta çeklə keçirdirər məhkəməyə. Məhkəmə də bana subutlarımı, faxtlarımı verməyəmə baxmayaraq, hansı ki mənim əlimdə həkimin kağıdı da var ki, mən sərxoş deyiləm. Bunları məhkəməyə verməyəmə baxmayaraq, bunları nəzərə almadı, bana 6000 cərimə yazdı. İşi verdim, bundan narazı qalaraq apellyasiya məhkəməsinə, Gəncə apellyasiya məhkəməsinə. Gəncə apellyasiya məhkəməsi də Toğrul'un verdiyi 6000 yerində saxladı. Mənim də heç bir yerdə işləmirəm. Bir xəstənam var, üç uşağım var. Uşağım da bir qız uşaq, körpə uşaqdır. İndi bana da el çəkmirlər ki, 6000-i bir ay müddətini ödəməlisən, ya sana 6 aydan bir iş verəcəyik. Belə şey, yəni düzgündürmü? Yazmadığım yerdə qalmayıbdır. Hər yazıram, bunlar burada nə cavab verir bilmirəm. Yəni, bunların verdiyi qərar yerində qalır. Çox xahiş edirəm, bana artıq dərəcədə xahiş edirəm. Bana köməkdarlıq eləməyinizi xahiş edirəm. Yəni, bu dediklərim sənətdən hamısı özümdə var. Bunların çıxardığı bana bəraət kağız, protokolu, müstəntiqin çıxardığı, maşının şəkili, magazinin şəkili dayandığım yerdə, həkimin kağızı, hamısı özümdə var. Qadanız alırım, imkandır bana kömək eləməyiniz. Çox xahiş edirəm.